Salam əziz şagirdlər. Bu videoda siz 5 aprel tarixində keçirilmiş rüb qiymətləndirmə imtihanında Azərbaycan dili fənninə aid olan sualların izahı ilə tanış olacaqsınız. Gəlin ilk növbədə açıq tipli test suallarına diqqət yetirək. Sual 1. Əvəzlik haqqında verilmiş fikirlərdən hansı doğru deyil? 1. Əvəzliklər quruluşca sadə, düzəltmə, mürəkkəb ola bilir. Bəli, biz öyrəndik ki, əvəzliklər quruluşca 3 növün 3-ünə də aid olurlar. 1. Cavabı götürmürük, çünki bu doğru cavabdır. 2. Əvəzlik bütün nitq hissələrini əvəz edə bilir. Xeyr, bu fikir səhvdir. Əvəzlik bütün nitq hissələrini deyil, yalnız əvəzlik bütün əsas nitq hissələrini əvəz edə bilər. Bu, yanlış cavab olduğu üçün ikinci variantı götürürük. 3. Bənd. Əvəzliyin 5 məna növü var. Bəli uşaqlar, əvəzliyin şəxs, işarə, qeyri-müəyyən, təyini və sual əvəzliyi olmaqla 5 məna növü var. Bu, doğru fikirdir. Buna görə 3. cavabı götürmürük. 4. Bəndə diqqət yetiririk. O, əvəzliyindən sonra bir qayda olaraq vergül qoyulmalıdır. Xeyr, o əvəzliyi həm şəxs əvəzliyidir, həm də işarə əvəzliyidir. İşarə əvəzliyi olanda vergüldən istifadə olunmur. Şəxs əvəzliyi olanda da bəzi məqamlarda vergül qoyulur, bəzi məqamlarda isə vergül qoyulmur. Cavab belə olacaq. 2 və 4. Növbəti sualımıza keçirik. 2. sual. Uyğunluğu müəyyən edin. Şəxs əvəzliyi. Mən, siz, onlar. Cavab. Birə uyğun gəlir. B variantı. İşarə əvəzlikləri. Elə, belə, həmin. 2-yə uyğundur. C variantı. Təyin əvəzliyi isə. Hər, öz, filan. Cavab 1, B, 2, C, 3 isə A olacaq. İndi isə uşaqlar, gəlin qapalı tipli test suallarına diqqət yetirək. 3. sual. Şəxs əvəzliyi haqqında verilmiş hansı fikir doğru deyil? Şəxs əvəzliyi ismi əvəz edə bilir. Bəli, A variantı doğrudur. Şəxs əvəzliyi ismi əvəz edə bilir. Kim, nə, hara suallarına cavab verir? Xeyr, kim, nə sualına cavab verir, ancaq hara suallarına cavab vermir. Yəni, şəxs əvəzliyi məkan anlayışı bildirmir. C variantına baxılır. Şəxs əvəzliyi hallana bilir. Bəli, hallana bilir. İstəyirsiniz, bir əvəzliyi də hallandıraq. Məsəl üçün, mən əvəzliyini. Mən, mənim, mənə, məni, məndə, məndən. Gördük ki, nümunədə də şəxs əvəzliyi hallana bilir. D variantına diqqət yetirək. Birinci və ikinci şəxsi bildirən əvəzliklər insana aid olur. Bəli, birinci və ikinci şəxslər insana aid olur. Üçüncü şəxsi həm insana, həm əşyalara, eləcə də heyvanlara aid etmək mümkündür. Üçüncü suala cavabımız B variantı olacaq. Növbəti suala keçirik. 4. sual. Yalnız qeyri-müəyyən əvəzliklərdən ibarət cərgəni müəyyən edin. A variantı. Neçənci, kim, hara? Bu variantda verilən əvəzliklər sual əvəzliyidir. Doğru cavab deyil. B variantına baxırıq. Bu, o, elələri. B variantda verilmiş əvəzliklər işarə əvəzliyidir. Uyğun cavab deyil. C variantına baxırıq. Hərə, birisi, kimsə. Bəli uşaqlar, uyğun cavabımız C variantıdır. Hər üç şəxs əvəzlik qeyri-müəyyən şəxsi bildirir. D variantına diqqət yetiririk. Elə, belə, filan kəs. Elə, belə işarə əvəzliyidir, filan kəs isə qeyri-müəyyən əvəzlikdir. 4. suala cavabımız C variantı olacaq. Növbəti sual, 5. sual. Cərgələrdən birində əvəzliyin quruluşca 3 növünə aid nümunə var. Yəni, sadə, düzəltmə və mürəkkəb əvəzliyə aid nümunələr axtarmalıyıq. A variantına baxırıq. Hamı, heç kim, bəzi. Hamı quruluşca sadə, heç kim mürəkkəb, bəzi isə sadədir. A variantında düzəltmə olmadığı üçün A variantını götürmürük. B variantı neçə, kimsə, nə üçün? Neçə sadə, kimsə düzəltmə, nə üçün mürəkkəb?
Her üç quruluşca növünə aid olduğu üçün biz B variantını işarələyirik. Eyni zamanda digər variantlara da baxırıq. Biri quruluşca düzəltmə, həmin sadə nəsə düzəltmə. Mürəkkəb olmadığı üçün bu sətirdə biz C variantını götürmürük. D variantına baxırıq. Kim isə mürəkkəb nə edir? Mürəkkəb hara sadə. Düzəltmə olmadığı üçün və iki mürəkkəb olduğu üçün biz bu variantı da götürə bilmərik. 5-ci sualda cavabımız B variantı olacaq. Növbəti sual 6. Nümunədə vəzliyin hansı məna növü işlənmişdir? Uşaqlar, gəlin verilmiş misralara baxaq, misralara. Bəlkə o sahili məskən edərkən min dəfə içmişəm hər damlanı mən. O sahili, o burada işarə əvəzliyidir. Hər damlanı, hər təyin əvəzlikdir. Mən isə şəxs əvəzliyidir. Uyğun cavab işarə təyini şəxs. Yəni A variantı doğru cavabdır. Uyğunluq olduğu üçün digər variantlara baxmaya da bilərik. 7-ci sual. Cümlələrdən birində o əvəzliyindən sonra virgül qoyulmalıdır. Uşaqlar, gəlin ilk növbədə verilmiş dil qaydasını yadımıza salaq. O əvəzliyi əgər işarə əvəzliyidirsə, bu zaman özündən sonra virgül tələb etmir. Ancaq o əvəzliyi şəxs anlayışı bildirsə, şəxs əvəzliyidirsə, özündən sonra isim, sifət, say, zərf gələrsə virgül işarəsi qoyulur. Ancaq o əvəzliyindən sonra əvəzli, köməkçi nitqisəsi, eləcə də hərəkət bildirən söz gələrsə, bu zaman virgül qoymaq olmaz. A variantına baxırıq. O meşələr həmişə səfalı olub. Hansı meşələr? A variantında olan o əvəzli işarə əvəzliyidir. Özündən sonra virgül qoymaq lazım deyil. B variantına baxırıq. O atasını görüb ürəkləndi. O atasını görüb ürəkləndi. Kim? O. Şəxs anlayışı bildirir və özündən sonra gələn söz isimdir. Burada virgül işarəsi qoyuruq. Uyğun cavabımız B variantıdır. Ancaq uşaqlar digər variantlara da diqqət yetirək. O mənim ən yaxın dostumdur. O-dan sonra əvəzlik gəldiyi üçün virgül işarəsi lazım deyil, virgül qoymuruq. D variantına baxırıq. O dönüb yoldaşına baxdı. O-dan sonra hərəkət bildirən söz, yəni feil gəlib, virgül işarəsi qoymuruq. Növbəti sualımıza keçirik. 8-ci sual. Cərgələrdən biri yalnız düzəltmə feillərdən ibarətdir. A variantı bacarmaq sadədir, oxumaq sadədir. Məsdər formasında verilib və diqqət etdik ki, özündən əvvəl gələn hissədə şəkilçi yoxdur. B variantına baxırıq. Yardım etmək quruluşca mürəkkəbdir. Danlamaq sadədir. Çünki dan sözündən danla yaranmaz. C variantına baxırıq. Salamlaşmaq. Salam, salamlamaq, salamlaşmaq. Bəli, hətta burada iki leksik şəkilçi var. C variantına birinci salamlaşmaq sözünü götürürük. Görüşmək, gör, görüş. Görüşmək, uşaqlar, deməli salamlaşmaq və görüşmək uyğun cavabdır, yəni düzəltmə feillərdir. Eyni zamanda D variantına da diqqət yetirək. Barışmaq, savaşmaq. Hər iki feil quruluşca sadədir. Uyğun cavabımız C variantı olacaq. 9-cu sual. Biri mürəkkəb feil deyil. Uşaqlar, varianta baxaraq həm də siz mürəkkəb feillərin yaranma üsullarını da yada sala bilərsiniz. A variantı yeyib içmək. A variantında olan söz mürəkkəb feildir. Tərəflərinə diqqət yetirək. Əks mənalı sözlərin birləşməsindən əmələ gəlmişdir. A variantında olan feil mürəkkəbdir. B variantına baxırıq, oxuya bilmək. Bilmək sözünün köməyi ilə yaranmışdır və bilməkdən əvvəl gələn söz A və ə-lə bitməlidir. Bəli, o qaydaya tabidir. Oxuya bilmək də mürəkkəb feildir. Doğru cavab deyil. Yardım etmək, etmək köməkçi feili ilə yaranıbdır. Etmək, olmaq, qılmaq, bilmək, yardım etmək mürəkkəb feildir. D variantına baxırıq, paltar ütüləmək. Nə etmək, ütüləmək, nəyi, paltarı? Uyğun cavab D variantı olacaq. Çünki tərəfləri ayrı-ayrılıqda baxırıq ki, tərəflər müəyyən suallara cavab verirlər. D variantı olacaq 9-da. 10-cu suala keçirik. Hansı cümlədə düzəltmə feil işlənib?
İndi sizi qonaqlarımızla tanış edim. Tanış edim mürəkkəb feildir. B variantına baxırıq. Bəxti bu dəfə özünə gülmüşdü. Burada frazoloji birləşmə istifadə olunubdur. C variantına baxırıq. Qatar şəhərə yaxınlaşdı. Yaxın, yaxınlaşdı. Baxırıq ki, uşaqlar burada düzəltmə feildən istifadə olunub. D variantına diqqət yetirək. O, anasının məktubunu diqqətlə oxuyur. Oxuyur sözü isə quruluşca sadədir.